Gel. Ekran büyük. Koy hamı rahat görebilirim. Gel. Dostlar. Dur dostlar. Gel buraya da burada dur. Baxın dostlar həyətinə. Dörd otaqda iki sofanın içindədir. Yolla da arası, magistral yolla arası 150-200 metr. Yer laminatdır. Yer laminatdır. Gəl. Evin yerində. Gəl. Gəl. Buraya evin ikinci yatağı var. Buraya evin ikinci yatağı var. Dostlar, ev 4 otaqda 2 sofa içindədir. Bura 3-cü yataq otaqdır. Böyük ev. Evin dostlar, yaşayış sahəsi 120 kvadrat. Gəl. Burada evin zalıdır. Burada beləsən buradan, beləsən buradan dal-dalı gəl. Dostlar, ev yerləşir Məhəmmədlidə. 2 sofa içində 4 otaqlı son təmirli həyət evi. Qiymət 75 minlik, endirim çox olacaq. Adı bu.